10 santı, 15 santı ara var. Bu da hemsinin, bu da 13 santı. Buna da göz var. Buradan gelir, çölde bir yer seçmiştir. Kanalımıza müracaat eden İsmailli rayon sakini bildirir ki, kreditle tikdiyi ev zelzele zamanı partlayıb. Məsələ ilə bağlı aidiyyatı qurumlara müracaat etsə də, evə baxış zamanı yaşayış üçün yararlı olduğu qeyd edilib. Vətəndaş buna etiraz etsə də, heç bir nəticəsi olmuyub. Bu zəlzələ olan vaxtda gəlmişəm ki, evimiz bu vəziyyətə düşüb. Ondan sonra deməli gəlib baxış keçirdilər kənd icra nümayəndəsi ilə bir yerdə bir neçə nəfər rayon icra hakimiyyətindən evlərə baxış keçirdilər. Mənim evimə də baxmışdılar. Mənim evimi yararlı kimi vermişdilər ki, yararlıdır. Hələ bunun bu çöl tərəfi. Baxmaq bilərsiniz, o üst tərəfindən də neçə yerdən çatdağı var. İndi içəri hissiyə keçəcək, orada çatlar böyükdür. Sonra Fövqəladə Hallar Nazirliyinə gəldilər, baxdılar. Mən hörmətli prezidentimizə də yazmışdım, məktub ünvanlamışdım. Xanıma da məktub ünvanlamışdım. Onlar məktubun cavabını göndərmişdilər Fövqəladə Hallar Nazirliyinə. Onlar da cavablandırmışdılar ki, bu ev yararlıdır. Əm yararlıdırsa, çox xahiş edirəm. Gəlin evin içinə də baxaq. Bir yerdə. Buranı da götürür qardaş. Bax. Evin baba bu hissəsi. Baba görürsüz. Bu zənzələdən sonra olur. Bura gəl bura. Ev binədən partlayıb. Binə görkən binədir, amma zənzəliyə davam gətirmir. Da. Baxın, çat gəlir buradan. Gəl bura gəl. Çat yaxından götür qardaş. Baba, görürsün. Gəlir binənin dibinə. Armatur da verilib, atçıb, beton, sement. Hamısı yer beynində verilib. Zənzələ güclü olub, bu vəziyyətə qalıb. Evin içinə girdi. Etap etap. Hələ bura patlayır. Görürsünüz bura. Buranı atayım. Baxın, divar aralanır. 10 santı, 15 santı ara var. Bu da həmsinin, bu da 13 santı. Bura da göz var. Buradan gedir, çöldə bir yer seçmişdir ki, matalı 15 santı da burada ayrıdır. Yaxınlaşdır qardaş buna. Baxın, 15 santı da burada fərq edir. 5 santı orada. Get-gedə yana fərq edir. Baxın, buna bax. Tökülür, əl durursan tökülür yerə. Bu da həmçinin çöldən çəkmişdi, çərdən də eyni qaydada qalxın tindən bu vəziyyətdə olub. İndi gibi içəri otalım. İçəri otaldan baxanda çöl tərəf görünür. Aha, ev gedib alt tərəfə. Alt tərəfə gedib, buradan da baxın. Baxın, burada yaxınlaşdı. Biraz arxadan dur. Bax bura. Çöv tərəf görür. Bu verilən qərar deyirlər ki, bura yararlıdır. Baxaq görək, bura yararlıdır. Burada yaşamaq olar. Hər an təhlükəli. Gecə yatsan şaqqıldayır ki, taxtalar yuxarıda şaqqıldayır, dəmir şaqqıldayır. Baxaq bizim
Cənab Prezidentimiz göstəriş verdi ki, zəlzələdən zədələnmiş evlərin hamısına kömək olsun. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, evinə yenidən baxış keçirilməsini və ona yardım edilməsini xahiş edir. Əlbəttə, mən də başçınızdan xahiş edirəm. Kömək eləsin mənə. Prezidentimizdən, hörmətli xanımdan xahiş edirəm ki, kömək eləsin mənə. Mən imkanım yoxdur. Kreditlə işləmişdim, indi kreditə almağa imkanım yoxdur. Yenə, Fran'da. Bəli, Fran'da.